Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanın xalq artisti xanəndə Canər Əkbər komaya düşüb. Biri az xəbər verir ki, bunu reportu açıqlamasında sənətçinin oğlu Sabir Əkbərov deyib. Özüm də həkiməm, hər an yanındayım. Atamın səhhəti keçən ildə ağırlaşmışdı. Ayaqlarında problem yaranmışdı. O həm də şəkərli diabetdən əziyyət çəkir. Hər şey bir anın içində oldu. Şəkəri qalxdı və komaya düşdü. 3 gündür sistemlərin hesabını həyatda qalır o bildirib.